şov-biznesin ən zəngin məşhurlarının hesab olunan Manaf Ağayev müharibə dövründə haqqında yazılan xəbərlərdən danışıb. Ölkə TV xəbər verir ki, Hüseynova bacıları verilişinin qonağı olan sənətçi onun haqqında yazılanların sifarişli olduğunu deyib, mən uşaqlar deyirdi ki, şərhlərdə söyüş söyürlər mənə çatmırdı. 35 ildə mənə söyüş təhqir edən olmayıb. Ancaq yaxşı şeylər yazıblar. Bir dəfə Mətanət Əsədovanı müdafiə edəndə olmuşdu. Mənim qarşıma bir müğənni çıxarın deyin ki, mən elədiyim yardımı kimsə edibsə, mən bu ölkədən çıxıb gedərəm. Fəday Laçının başına iş gələndə 2 il mən onun evinə də olduğu yerə də yardımlar etdim. Həmçinin İlham Mirzəyevə də. Halk hoşlar olsun. Onların heç biri ilə dost deyiləm. Haqqımda pis şeylər yazılanda bağımda yiyib içən adamlar biri çıxıb demədi ki, Allahınız olsun. Rica Vasif məhərrəmli etdi. Ham dedi ki, Manafın oğlu niyə getmədi? Manafın oğluna çağırış gəldi, getmədi. Niyə məhz Manafın oğlu? Manafdan başqa müğəni yoxdur mu? Bunları yazdıranlar öz içimizdəndir, toylarda ağız-ağıza öpüşdüyümüz adamlardır. Əlimdə səs yazıları var. Özləri bilir kimlərdir. Biri kişidir, biri qadın.